Ucuzsun. Buyur. Ne oldu? Bu ne seçilmedi ki? Az Firuze her yere yakışı baktın. Her yere baktım. Yoktu. Ne oldu be kızım? Ne aktarırsın? Sepim yoktu. Oğrayıplar. Mən üçün eləməmişəm. Mənim günahım yoxdur. Baxarıq. Bu nədir, Rəşad? Mənim telefonum niyə səndədir? Bu şəkillər sizdə hardandır? Canım ben sipariş vermiştim bazı şeyler. Alo. Selam ezim. Her şey yakışıdı. Ama çok özür istedim. Bir 10 dakikadan sonra zeng eliyorum. Yakışı elimde işim var. Sağ ol, mütləq zəng edəcəm. Ay qızım, yaxşı-yaxşı bax. Evdə bizdən başqa heç kim olmayıb. Kim uğraya bilər ki? Bilmirəm, hər yerə baxmışam, yoxdur. Heç bilirsiniz, mən o sepi neçəyə almışdım? İndi bu evi satsam da onu ödəmək olmaz. Hər kim oğurlayıb sepi çıxartsın. Yoxsa mən polis çağıracağım. Çox sevinirəm. Sadık o kızla evlenmiş. Sevirmek. Sen benimle oyun oynuyorsan
Elə bilirsən ki, məni aldada bilərsən. Nə danışırsınız de siz? Bu şəkillər səndə hardandı? Niyə onu mənim telefonuma yükləmişsən? Sən məndən nə istəyirsən? Məqsədin nədir? Mən getmək istəmirdim. Rəfiqim çox istədi deyə məcbur qaldım. Bax, sənin dəstən qaçmağın bir səhv. Sonra elə bir yerə getməyən ikinci səhv. Görünür həyatda rəfiqən düzünü seçməmsən. Yox. O yaxşı qızdı. Əslində o da istəməzdi belə olsun. Bax, qızım. Ola bilər ki, bu həyat sənə çox asan gəlir. Keçdiyin həyat yolunda seçdiyin dostların da rolu böyüdür. Əgər onlar yaxşı olsalar, sən də yaxşı olarsan. Pis olsalar, sən də pis olarsan. Sənin o yaxşı dediyin dostunun bir sözünə böyük bir səhv elədin. Valideynlərini utandırdın. Nə olar, belə danışmayın. Qızım, valideynlərin səni böyüdüb təhsil etməyə çalışırlar. Amma sən onların əzab-əzətini yerə vurursan. Şükür eləməlisən ki, onlar sənin yanındadır. Və gələcəyini qurmaq üçün hər şəraitin var. Bax, məsələn mən. Mən uşaqlıqdan valideynlərimi itirmişəm. Tək bircə böyük qardaşım var. O məni böyüdüb, oxudub, təhsil edib. İndi mən də onun üzünə ağ olsam, üz çevirsəm, naşkör eləsəm, sonra onun üzünə necə baxacaq? Çox peşmanım. Nə olur, inanın mənə. Nəsə olub? Başa düşmədim. Rəfiqəmlə görüşmək üçün nəsə olmalı idi? Ha, yox. Gəl. Yaxşı gəldin. Hayata, biraz sakit ol. Lazımdırsa hamımız axtararıq. Anan axtarıb da, quş olub göyə uçmadı ki. Görür onu kimsə uğurlayıb. Rasim əmim, biz uğru deyilik. Rasim, mən sakit durduğunca həddin aşırsam. Firuzə, qızım sən get yaxşı-yaxşı bax, Azə də sənə kömək eləsin. Şəkilləri mən sizin telefonda gördüm. Bu məndə necə ola bilər? Nə yaxşı ki, vaxtında gəldim. Mənim yoxluğumdan istifadə edib şəkilləri telefonuma yükləmisən. Niyə? Sən məni şantaj eləmək istəyirsən? Allah-u Ekber. Yenə mən günahkar oldum. Mən telefonum burada, onun içində heç bir şəkil zad yoxdur. Nə var sizin telefondadır? Əlbəttə. Sübutu itirməkdən ötürü o dəqiqə şəkillərin hamısını telefonundan silmişsən. Sən gedən yolları mən qaydıram, Rəşad. Səni yaxşı tanıdım. Səni çox gözəl tanıdım. Rəşad, bir də belə səhv eləsən, bütün elədiklərini, hər şeyi xəyaliyə danışacağım. Lap lazım gəlsə, qardaşım qızını səndən boşaltdıracağım. Sən qonağın var, hə?
Yok. Vekilim gelmişti. Biraz barisinde danışırdık. Biraz olar gidip. Ve sevgilinden ne haber var? Görüşmüşsünüz? Gelmişti. Kovdum çıkıp gitti. Çok pisem öyle. Çok pisem. Yaxşı. Pis olma. Elə belə soruşdum. Sakitləşdirici içmişəm. İndi uzanıb dincələcəm. Deməli, mədəni surətdə mənə deyirsən ki, çıx get. Hə? Yox, yox. Sən mənim bacımsan. Nə qədər istəsən, qala bilərsən burada. Zarafat elədim. Mən onsuz da yol üstündə. Sağ ol. Yat, dincəl. Yaxşı, əzim. Mən getdim. Sağ ol. Sağ ol. Mən sənə inanıram. Sən də çalış həyatda dostunu düzgün seç. Deyirlər, dostunu göstər, deyim sən kimsən. Doğrudan belədir. Dost seçimində çalış, öz xarakterinə, tərbiyənə uyğun insanları seç. Seçəcəyin dostlar səni az da olsa tanımağa kömək olar. Qız mənlə getməlidir. Narkotika görə qanından analiz götürməliyik. Mən narkotik çəkmirəm. Onu analiz göstərəcək. Nə olar, aparmayın. Heç vaxt istifadə eləməmişəm. Göstərsəniz də tanımaram. Nə olar, qoymuyor. Xanım, sənin tutulduğun klubda narkotik tapılıb. Bu da bizim işimizdir. Bir də ki, yoxlanan tək adam sən deyilsən. Ona görə də gedək, buyur. Heç nə aparmısın. Test lazım olsa, biz özümüz eləyərik. Səni çox gözəl başa düşürəm. Birdən belə xəyallarım puç oldu. Əgər bunu bilməyə səni xoşbəxt edirsəm, onda rahat ola bilərsən. Bir məsləhət verim. Sevgi kəpənəyi kimidir. Əlində tutsan, əzilər. Açıb bıraxsan, uçar. Vaxtında sevgilən sahib çıx. Mən indi başa düşürəm, sən mənə niyə bu qədər nifrət edirsən. Çünki mənim yerimdə olmaq istəyirsən. Amma ola bilmirsən. Yadında saxlan. Mən sevgimi nə qədər boş bıraxıram, bıraxım. O, əvvəl-axırı da mənə qayıdacaq. Sənə ürəyim ağrıyır. Sevdiyin insanı başqasıyla görmək çox pis şeydir. Amma bununla da dəhşətli şey var. Sevdiyin insan səninlə ola-ola xoşbəxt ola bilmirsən. Biz o evdə qala bilmərik. Üstümüzə uğurluq belə attılar. Ağcan, əminin xasiyyətini bilirsən də. Neynək? Məcburuq. Gedəcək başqa yerimiz yoxdur. Bu qədər pulumuz ola. Amma xərcləyə bilməyək, hə? Dəhşət deyə. Başlama da yenə Ağcan. Başlama da. Bağlamış axı biz o söhbəti. Sən narahat olma. Mən bir iş tapıb, hər şeyi başdan quracam. Sən o bacın
O balaca boyundan üstümüzde ağalıq eləyir. Ama biz ise bize məxsus olanı onun elinden alabilmirik. Hamısı da bir sen niye görədi? Hamısı senin zayıflığındandır. Ülviye senden bir şey soruşmayıp ki. Şüphelenebilemir. Yakin ki yok. Ama gidip indi laf dəqiqləşdirəcəm. Ayaş. Sen git, benim de bazı işlerim var, onları görməliyim. Görmürsən, kız pis günlədir. Özün yaxşı bilirsən ki, yoxlanılmalıdır. O kızda mən cavab deyəm. Lazım olsa bütün proseduraları özüm eləyəcəm. Lazım deyil. Çünkü bu iş mənə tapşırılır. Uzatma. Mən bilirəm nə edirəm. Bugün çok güzelsin. Öyle ancak bugün. Başka vaxtlar güzel görünmürüm. Sen hemşe güzelsin. Hemşe. Evde başka adamlar da var. Bağışlayın bebi. Hara gelirsiniz? Reşat beni... Yemeğe davet edeyim. Çoktan da bir yerde yemeği yemirik. Lap yaxşı. Hem şey gezmeyi de. Yaxşı, biz gidelim. Sağ olun. Sağ olun. Komandardan şübhələnirəm. Deyəsən ortada xəyanət var. Yəqin fikirləşir ki, arvadım eləyib. Mən niyə eləməyim? Çox pis vəziyyətdir. Bir evdə iki yad adam, pula görə ayrılmayan ailə. Yaxşı, kimdən şübhələnirsən? Laləni araşdıracaqsan. Amma ağca sənin arxanca iş çevirəndə sənin dar gündə sənin yanında mən idim. Vacib olan əvvəlcədən mənim yanımda olan deyil. Axıra kim mənim yanımda olan. Araz, mən indi də səninləyəm. Başa düşürsən? Səni onunla bölüşmək istəmirəm. Nə səlam var? Bir də mənim qarşıma çıxma. Ağcanı da, məni də rahat bırak. Başa düşdün. Mən bura niyə çağırmışam? Axır ki, günahsız olduğumu başa düşdün, hə? Əksinə. Daha da emin oldum.
Neyə istəsən inana bilərsən. Mən o pulun yarısını alacağam. O mirasdan mənə də pay düşür. Səni elə buna görə bura çağırmışam. Yadında saxla. Sənin o sevgilin kimdirsə, onu mütləq tapacaq. Məhkəmə yoluyla sənin necə əxlaqsız qadın olduğunu sübut edəcəm. Məndən bir qəpik də ala bilməyəcəksən, bildin? Tapmadın mı o sefi? Getdi o sef. Tapanmadım. Ürəyini qısma. Ərin ölməyib ki, səni qızılsız qoysun. Mən hələ bu işdən əl çəkməmişəm. Mən bunu axıracan axtaracam. Rasım, nə edirsən? Mən oğrunu axtarıram. Ana, nə olar, aparın da mən burdan. Sakit ol, Səbinə. Elə ona görə gəlmişik. İndi gedəcək. Atama nə bəs? O nə gəlməyib? Xəbər vermişik qızım, indi gələcək. Sağ ol, oğlum. İndi gəl. Ata! Qorxma qızım. İndi gedəcək burdan. Çoxdan sən belə xoşbəxt görünürdün. Çoxdandır da ki, bir yerdə tək qalmırıq. Salam. Mane olmadım ki. Yox, buyurun. Tanış eləməyəcəksən bizi. Tunar evdə yoxdursa, mən gedim. Məncə sən Tunara görə yox. Mənə görə gəlməsən. Sən nə danışırsın? Orada telefon danışırdı, eşitdim. Mənim evlənməməmə sevinirdin. Başa düşmədim. Siz nə inirsiniz? Mən indi səni başa salaram. Mənim arvadımın olub qalan cəmi bircə qızılı var. İmkan vermərəm ki, o əldən çıxsın. Nə deməli, əvvəlki imkanım yoxdur ki, təzəsini alım. Qoymaram onu sep əldən çıxsın. Siz bu nə hərəkət deyə eləyirsiniz? Bir qadın sumkasından girmək mədəniyyətsizlikdir. Nə vaxtdan belə mədən olmuş? Hə, bu da axtarılan sen. Buyur. Həyat, mən sənə niyə kömək eləməliyəm? Yəni, bu işdə mənim nə xeyrim olacaq?
Həm araza qovuşacaqsan, həm də istədiyin qədər pul qazanacaqsan. Bu hələ başlanğıcdır. Arazla Ağcanı ayır, bunun iki qatını qazan. Yaxşıdır da, həm sevdiyimi geri qaytaracağım, həm də buna görə pul alacağım. Mən Zümrüt, dərman firmasında menecer işləyirəm. Rəşadla bir iş görüşməsində tanış olmuşduq. Çox gözəl, mən də Xəyalə Zəkizadə, Rəşadın həyat yoldaşı. Sən sevgilindən ayrılmışsan? Il la voit partout, il est en debout, debout une rose à la main, non, non plus rien ne le Commandeur, hardasın? Ərim hələ də şübhələnir. Bu işi araşdıracaq. Aramızdakı münasibəti bilsə mən batdım. Eşidirəm. Yaxşı. Holdingə gəl, orada görüşərik. Orada verirəm sənə. Sənə verirəm. Səhv eşitdim səhv. Bilirəm, səhv eləyirəm. Mən nişanlıyam. Sən başqasına aidsən. Sənə qarşı hisslərimi heç başa düşmürəm. Səni görəndə özümü itirirəm. Çox xoşum gəlirsən. Sənin bu ailənin yanında nə işin? Özü də belə bir geyimdə. Və sən gəmi ilə getməyəcəkdin?
Mən bilirdim ki, o oğlu bizim evimizdədir. Bu da Sümut. Valla mən götürməmişəm. Əziz Səlim bəy, xəbəriniz olsun ki, sizin həyat yoldaşınız Lalə komandarla sizə aldadır. Nə? Nə?